Gəncədə güclü partlayış baş verib yaşayış binasında. Hadisə bugün səhər saatlarında şəhərin İsaq Səfərov küçəsi 12 ünvanda yerləşən 5 mərtəbəli yaşayış binasında qeydə alınıb. 5 mərtəbəli yaşayış binasının 4-cü mərtəbəsində baş verən partlayış nəticəsində 2 nəfər həyatını itirib, bir neçə nəfər isə xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Partlayışın güclü olmasından binanın məişət əşyaları tamamilə binanın qarşısına tökülüb. Digər bloklar və digər mənzillərə də ziyan dəyib. Dərhal əraziyə aidiyyatı qurumlarının əməkdaşları cəlb olunub. Partlayış nəticəsində ölən bina sakinləri 1962-ci il təvəllüdlü Mehriban Paşayeva və 1980-ci il təvəllüdlü Könül Xudaverdiyevadır. Hər iki şəxs aldığı ağır xəsarətlərdən hadisə yerində ölüblər. Bina sakinləri partlayış baş verən anı belə xatırlayırlar. Yağış yağırdı, şimşək çağırdı. Mənə elə gəldi, şimşəkdən oldu. 5-ci mərtəbədə qalırlar. Onlar saat 6 olardı. Dedi, ildırım çaxdı. Atadan öyü ildırım vurdu. Üstümüzə ayna dağıldı. Bütün ayna qapı qırıldı. Tez gəl. Mən də mindim maşın, tez gəldim. Gələndə gördüm ki, vəziyyət belədir. Hər yer dağılıb. Dedim ki, mən uşağım evdədir. Gəldim ki, sağ olsunlar. Çıxardılar fövqəladə. Öy bütün bərbad günündədir. Qonşum bütün hamısının öyə şey dağılıb. İndi bu qazdan oldu, şimşətdən oldu, onu bilənmədik. Partlayış oldu. Partlayış oldu, aynalarımız zadımız bütün hamısı açıldı. Mən aynaları düzəldim, heç çöldən xəbərim yoxdur, baxa bilmirəm. Buranı düzəldirəm, buranın şoktan bura görmürəm. Bir də baxdım ki, buralar bu vəziyyətdə. Qapını açdım, qapı açılmadı. Fövqəladə yadı sağ olsun, qapımızı açdılar. Çıxdıq çölə, bizdən şükür Allah, yaralanan ölümün bizdən olmuşdu. Hadisə nəticəsində xəsarət alanlar Əliyeva Nüranə Şahin qızı, 1999-cu il təvəllüdlü Yusubova Firuzə Ələkbər qızı və 1991-ci il təvəllüdlü Orucov Bəxtiyar Əsədoğuldu. Yaralılar Gəncə şəhər Birləşmiş Xəstəxanasının tabeliyində olan Abbas Səhəd adına xəstəxanaya yerləşdiriliblər. Saat 7 radələrində təcili tibbi yardım vasitəsi ilə xəstəxanamıza 3 nəfər xəsarət alan xəstə daxil olmuşdur. Xəstələrdən bir kişi olmaqla ona ilkin tibbi yardım göstərildi, ambulator vəziyyətdə evə göndərildi. Hal-hazırda 2 xəstə xəstəxanamıza müayinə və müalicələr davam etdirilir. Hələ üçün riski təhlükə yoxdur. Mən xatırlamıram, yəni sadəcə gözümü açanda yuxuda olmuşam. Gördüm ki, üstümüzdə nəsə əşyalar var da, 5-dən 4-ə düşmüşük. Ondan bizi çıxarmağa çalışırlar. Yəni. Oğlum, yoldaşım, mən, mamam. Uzanmışdım, heç nə bir də gördüm, patoloq üstümə düşdü. Evdə 2 nəfər idi, anam da mənə. Başqa işim yox. Baş vermiş partlayışla bağlı Fövqəladə Hallar Nazirliyi də məlumat yayıb. Bildirilib ki, partlayışla əlaqədar Nazirliyin Gəncə Regional Mərkəzi və Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri dərhal əraziyə cəlb olunub. Dərhal axtarış xilasetmə qaza xəstəmə işlərinə başlanmışdır. 4 nəfər dağıntılar altından çıxarılaraq təcili tibbi yardım briqadasına təhvil verilmiş, 2 nəfər həlak olmuşdur. Hal-hazırda hadisə yerində müəyyən qurumlar işlər aparırlar. Neçə evə ziyan dəyib? 9 mənzilə ziyan dəyib, onlardan 6-sı yararsız vəziyyətdədir. İlkin ehtimal nədir baxarsınız? İlkin ehtimal çox güman ki, qaz partlayışıdır, amma dəqiqləşdirilməyib. Bu barədə müvafiq qurumlar hadisə yerində iş aparırlar hal-hazırda. Partlayışın qeydə alındığı əraziyə Gəncə şəhər icra hakimiyyətinin başçısı Niyazi Bayramov da baş çəkib. İcra başçısı zərər çəkənlərə yardım ediləcəyini qeyd edib. Fövqəladə Hallar Naziri ekspertizaya baxıb qərar qəbul edəcək ki, bu təmir oluna bilər bu bina, ya da ki, bu bina sökülüb tərzdən tikilməli, ya da ki, qaz alıb bu bina. Qaldı ki, insanlara biz bu maddi yardım edəcəyik, yerləşdirəcəyik. İndi kimsə imkan varsa qonların evində yerləşəcək, yerləşməyəcəksə biz bunları kirayə çıxaracağıq. İcra başçısı zərər çəkənlərə yardım ediləcəyini qeyd edib. Faktla bağlı araşdırma aparılır. Fuad Nazimoğlu, Elşad Cəfər, Ləman Salihova, APA TV.